44 günlük müharibə zamanı özünü xəstəliyə vuraraq döyüşdə iştirakdan yayılmış Ermənistan Müdafiə Nazirliyinin ən salih hərbi hissəsinin komandirinin müavini polkovnik həbs edilib. Bu barədə Ermənistan Hərbi İstintaq Komitəsi məlumat yayıb. Bildirilib ki, Hərbi İstintaq İdarəsinin Baş Hərbi İstintaq Şöbəsi tərəfindən aparılan ibtidai istintaq və geniş miqyaslı istintaq əməliyyat tədbirləri nəticəsində faktlar əldə edilib. Həmin faktlara əsasən ən salih hərbi hissənin komandir müavini 2020-ci oktyabrın 10-undan noyabrın 3-ünədək xəstəlik bəhanəsilə döyüşə getməkdən yayınıb. Məlumata görə polkovnik stasionar müalicə tələb olunmadığı halda 23 gün tibb müəssisəsində yataraq xidməti vəzifələrini yerinə yetirməkdən müvəqqəti olaraq kənarlaşdırılıb.